Videoya keçməsən Əlbə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Ermənistanın ƏMDB ölkələrinin iqtisadi şurasının Moskvada keçiriləcək 100-cü iclasına yüksək səviyyədə nümayəndə heyəti göndərməməsi, boykot etməsi ilk belə hal deyil. Rəsmi İrəvan artıq öz yolunu seçib. Qərbə gedən yol Rusiyadan keçmir. Yeni Sabah az xəbər verir ki, bunu Globalinfo Aza politoloq Qabil Hüseynli deyir. Onun sözlerine göre Ermenistan bu davranışı ile bir daha aşkar elan edir ki o Rusya'dan uzaklaşmak isteyir. Paşinyan hakimiyete geldiği ilk ilden itibaren gerbe integrasyon yolunu tutup, son illerde ise bunu radikal formada bir uza verir. Hesap edirəm, onun MDB ülkelerinin iktisadi Şurasının Moskova'da geçirilecek yüzüncü iclasını yüksek seviyede nümayəndə heyeti göndermemesi de nöbeti siyasi mesajdır. Paşinyan faktiki olaraq Kremlə mesaj verir ki, Ermənistan nəinki Rusiyanın təsir dairəsindən çıxır, həm də artıq Moskvanın yaratdığı təşkilatlarda olmaq istəmir. Yəni İrəvanın tədricən öhdədən çıxmaq hazırlıqları gördüyünü demək olar. Lakin bu baş verərsə, Ermənistanı yaxşı heç nə gözləməyəcək. Kremlin məs bunu əsas gətirib Ermənistana müdaxilə edə bilər.